Herkese salam. Bugün 12 aprel tarixində 9-cu siniflərin 2-ci zonası üçün keçirilən imtahanın ingilis dili suallarını müzakirə edək. 1-ci və 4-cü suallar təbii ki, əlimdə dinləmə mətni yoxdur. Sadəcə süni intellektdən faydalanaraq təxmini bir mətn ortaya çıxardıq. Mətnimizi oxuyaq. UNICEF Lesson Passage. UNICEF, United Nations Children's Fund, is a global organization dedicated to improving the lives of children around the world. UNICEF uşaqların Birləşmiş Millətlərin uşaqlar üçün təsis etdiyi fond. Beynəlxalq bir təşkilat olub dünyadakı uşaqların həyatlarını inkişaf etdirməyə həsr edilib. Its primary goal is to create more equal and better world for all children, regardless of their background or location. Onun əsas hədəfi isə bərabər və daha yaxşı bir dünya yaratmaqdır uşaqlar üçün. Dilindən, dinindən, irqindən, yəni mənsubiyyətindən və yaşadığı ərazidən asılı olmayaraq bütün uşaqlara bərabər və daha yaxşı bir dünya təsis etməkdir. UNICEF focuses on several key areas. UNICEF əsasən bir neçə əsas sahələri özündə cəmləşdirir. But it's mainly known for helping children who face significant challenges, such as those who are ill, lack access to food, or are living in difficult circumstances. Ancaq bunların arasında ən əsası isə xəstə, yəni sağlamlıq imkanları məhdud olan uşaqlara, aclıqdan əziyyət çəkən və çətin şəraitdə yaşayan uşaqlara köməklik göstərməkdir. The organization works tirelessly to ensure that every child has opportunity to survive, thrive and fulfill their potential. Davamlı olaraq təşkilat çalışır ki, uşaqları həyatda qalmalarına, həyatlarının daha firavan olmasına və öz potensiallarını həyata keçirmələrinə çalışır. Operating in many countries globally, UNICEF works with governments, local communities and volunteers to provide essential resources like healthcare, nutrition and education. Dünyanın bir çox ölkələrində fəaliyyət göstərən UNICEF bir çox hökumət idarələri, yerli idarələrlə və könüllülərlə əməkdaşlıq çərçivəsində fəaliyyət göstərir və bir çox ölkələrə səhiyyə, qida və təhsilin təmin olunmasında rol oynayır. By doing so, the organization aims to save children's lives and help them achieve their dreams for a brighter future. Bunu etməklə təşkilatın əsas hədəfi odur ki, uşaqların həyatını xilas etsin və onları daha parlaq bir gələcək üçün arzularını həyata keçirsin. Bu bizim təxmini dinləmə mətnimizdir və bu mətndən yola çıxaraq dinləmə suallarımızı da dəyərləndirək. Choose the correct answer according to the question. What does UNICEF want? To decrease the effect of diseases in the world. Deyir ki, dünyadakı xəstəliklərin təsirini azaltmaq. Elə bir şey yoxdur. To overcome violence in the world. Şiddətə üstün gəlmək. Dünyadakı şiddətlər, yəni vəhşətə. Xeyr. To protect those who lost close people in the World War II. İkinci Dünya müharibəsində öz yaxınlarını itirən insanları qorumaq. Təbii ki, deyil. To help China and countries in Europe. Çinə və Avropa ölkələrinə
kömək etməkdir. Xeyr. To create a more equal and better world for all children. Bəli. Daha bərabər və daha gözəl bir dünya uşaqlar üçün yaratmaqdır. Bu cavabımız təbii ki doğrudur. Bu yeri gəlmişəm mənim şagirdimin cavablarıdır. Və bura bir pirus qoyaq. Complete the sentence according to the passage. UNICEF mainly helped governments to open new offices. Deyir ki, hökumət idarələrində yeni şirkətlərin açılmasına kömək edib. Xeyr. Children who were ill or didn't have food to eat. Bəli, xəstə və yemək ərzaq problemindən əziyyət çəkən uşaqlara doğru cavabımızdır. Təbii ki, children living with their parents, valideynləri ilə yaşayan uşaqlara. Xeyr. Volunteers supporting their organization, təşkilatı dəstəkləyən könüllülərə. Xeyr. People who were living in Middle East, yaxın şərqdə yaşayan insanlara. Və B variantımız doğru variantdır. What is the passage mainly about? A variantında mətn nə haqqındadır? Countries supporting UNICEF, UNICEF-i dəstəkləyən ölkələr. Xeyr, bu variantımız yanlış variantdır. Problems after World War II, İkinci Dünya müharibəsindən sonra yaranmış problemlər. Xeyr. The diseases among children, uşaqlar arasında yayılmış xəstəliklər. The organization helping children, bəli, doğru variantdır. Uşaqlara kömək edən təşkilat. The violence in the world və dünyadakı şiddət. Xeyr. Bu da yanlış cavabdır. Decide whether the statements are true or false. Düzgün və yanlış. UNICEF works to save children's lives and help them achieve their dreams. Bəli, düzdür. Deyir ki, UNICEF-in məqsədi uşaqların həyatını xilas etmək və onların arzularını həyata keçirməkdir. Doğrudur. A. UNICEF is supported by governments and volunteers. Bəli, hökumət idarələri və könüllülər tərəfindən dəstəklənir. Doğru variantdır. UNICEF is an organization which works since the 19th century. 19-cu əsrdən fəaliyyət göstərir. Təbii ki, mətnimizdə bu haqda yoxdur. Dəqiq məlumatım da yoxdur bu haqda. UNICEF didn't become a reliable organization around the world. UNICEF deyir ki, dünyada etibarlı bir təşkilata çevrilməyib. Təbii ki, bu da yanlışdır. Yəni, tələbəmin yazdığı cavab isə doğru cavabdır. Sadəcə 3-cü cavabda şübhəli qaldım. Bunları dəqiqləşdirərik. Və keçək 5-ci sualımıza. Dear story writers, hörmətli hekayə yazarlar. Are you interested in learning more about literature? Siz ədəbiyyatla daha çoxmu maraqlanırsınız? Join our basic literature course this Saturday at 10 a.m. Bizim saat 10-da, şənbə günü səhər saat 10-da keçiriləcək ədəbiyyatın əsasları kursumuza qoşula bilərsiniz. You will never discover easy methods to write stories for kids. You will discover easy methods to write stories for kids. Siz uşaqlar üçün asan hekayə yazmaq metodlarını kəşf edəcəksiniz. The course is open to everyone above the age of 18. Diqqət edək, above, yəqin ki, bu variantımız var. Deyir ki, kurs 18 yaşdan yuxarı hər kəsə açıqdır. Don't miss the chance to improve your skills. Öz vərdişlərinizi inkişaf etdirmək üçün bu şansı qaçırmayın. Sign up, qeydiyyatdan keçin and attend the course without any payment. Və heç bir ödənişi etmədən kursda iştirak edin. Sincerely, hörmətlə, the community only for kids. Sadəcə uşaqlar üçün olan icma. The community organizes a free course for story writers. Burada free course söhbəti keçmədi deyin. Təbii ki, bunu götürə bilməli. The course will help kids to improve. Xeyr, kids deyil. Bunu da götürmürük. The community wants to teach kids how to write a story. Uşaqları öyrətmir, tələbəmin cavabı səhvdir. The course will take place
every Saturday throughout a year. You will becədik burada this Saturday dediğine göre basic of literacy course requires a small amount of payment. Kiçik bir ödənişdir. Baxaq görək burada var idimi? Without any payment deyir, bəli, ödəniş olmadan. Onda bizim cavabımız A variantıdır. Free payment without any payment. A variantımız doğru cavabı idi. Tələbəmin cavabı səhvdir. 7 deyir ki, ədəbiyyatın əsasları sadəcə kiçik bir ödəniş tələb edir, amma ödəniş lazım deyildir. Dear customers, hörmətli müştərilər, we would like to inform you that our shop will close early today at 5 p.m. for deep cleaning and construction. Məlumat üçün qeyd edək ki, bizim mağazamız bugün saat erkəndən close early today, bəli, bugün erkəndən bağlanacaq saat 5-dən. Dərin təmizlik və inşa işləri ilə əlaqədar olaraq. Please make sure to finish your shopping before it. Zəhmət olmasa bu saata qədər öz alışverişinizi tamamlayın. Thank you for your understanding. Anlayışınız üçün təşəkkür edirəm. Best regards, hörmətlə shop managers. Yazan kimdir? Shop manager, yəni mağazanın idarə heyəti, idarəçisi, müdürü. Customers can start shopping after, xeyr, after deyil, bu səhvdir. Are asked to finish, bəli, saat 5-ə qədərdir, doğrudur. The shop manager announced discount, endirim, sabah üçün endirim elan edir, xeyr. Tomorrow the shop will be closed the whole day for construction. Bəli, today deyil. Deyir ki, sabah bütün gün mağaza inşa təmir işləri ilə əlaqədar bağlı olacaq, amma bugün yazılmışdı. The construction will last till tomorrow evening. Elə bir şey demədi. Sabah axşama qədər deyil, davam edəcək. Elə bir şey də demədi deyin. Tələbəmin yazısı, cavabı tamamilə doğrudur. Dear Sarah, əzizim Sara, tələbəmə həmişə demişəm, çünki bəzən çaşdırırlar, yazılan, yəni məktubu yazan Emmadır, məktubu kimə göndərir? Saraya, ona görə həmişə belə qeydlər aparır. Sarah, thank you for helping me with my math homework last week. Keçən həftə mənə riyaziyyat ev tapşırığını kömək etdiyinə görə sənə təşəkkür edirəm. I did well on the test because of your help. Sənin köməyin sayəsində mən testi çox yaxşı yazdım. Next week I will have final exam in science. Gələn həftə isə təbiətşünaslıq elm fənnindən final imtahanım olacaq. Let's meet soon to study together again. Yenidən görüşmək üçün, yenidən hazırlaşmaq üçün tezliklə görüşək. Best wishes, hörmətlə Emma. Sarah wants to meet Emma next week to do homework. Sarah deyir, Emma istəyir, gördüyünüz kimi. Emma asks Sarah to help her to study science. Bəli, Emma kömək istəyir. Emma achieved a high score in homework. Ev tapşırığında yüksək qiymət alıb, xeyr, homework deyil, imtahanda. Emma helped Sarah to be successful at math. Xeyr, Sarah Emma'ya kömək edib. Sarah wishes Emma to achieve success at math. Sarah Emma'ya uğurlar arzu edir. Təbii ki, elə bir şey də qeyd edilməyib deyin. Tələbəmin cavabı doğru cavabdır. Və növbəti mətnimizin sualı. Komodo dragons are one of the largest